belə illüziyadırmı, reallıqdırmı məsələsində, yəni ki, ifrat mən aşırı şəkildə bunu inkar etmək fikrində deyiləm. Hərçənd ki, ilk başlarda yazdığım nələrəsə görə biraz itham olundum ki, bəs konspirologiya ilə məşğulam, bəs filan belə. Amma yəni ki, yazdıqların mahiyyəti konspirologiya mahiyyəti daşımır deyə və konspiroloji fikirlərə uymaq və onlardan çıxış eləmək şeyi daşımırdı. İndi sadəcə mən həmin vaxt əslində qlobal mənada hamı yazırdı, danışırdı. Burada o qədər yayğınlaşmamışdı bu koronavirus epidemiya, yəni yoluxanlar filan, yəni ki, bu cür panika belə deyək, genişlənməmişdi Azərbaycanda. Mən belə deyim, qəbul edirəm ki, pandemiya var, yəni qəbul edirəm ki, bu xəstəlik mövcuddur filan. Amma dəfələrlə də orada dediyim kimi, mən sadəcə bunun panikasının həddindən artıq çox olduğunu fikirləşirəm və bununla da tutarlı səbəblərim var. Niyə? Çünki elə bəli başdan onu desək ki, Azərbaycanda yoluxmağa başladığını deyən, Azərbaycanın təhlükə altında olduğunu bildiriləndə ki, artıq İranda yayılıb pandemiya, bu deməkdir ki, Azərbaycana sərhəd olan bir ölkə və növbəti dayanacaqlarından biri Azərbaycan olacaq. Həmin vaxt biz hansı tədbirləri gördük hakimiyyətdən, heç bir tədbir görmədik də demək olar ki, yəni nə sərhəd, uzun müddət İranda artıq geniş bir miqyasda yayılma var idi, amma Azərbaycanda hökumət bununla bağlı heç bir tədbir irəli sürmürdü. Sərhəd nə qədər uzun müddət açıq qaldı. İrandan ölüm xəbərləri gəlirdi, Azərbaycan isə İranla sərhədli açıq idi, gediş-gəliş var idi. Yəni vəziyyət normal idi, heç bir müdaxilə yox idi. Sonra birdən-birə bəs olmayan, belə deyək, sanki göydən düşmə bir şəkildə dedilər ki, bəs Azərbaycanda təhlükə altındadır, budur, artıq bağlamaq lazımdır. Və tədbirlər elə şəkildə görüldü ki, sanki elə lap başından bunlar heç əslində pandemiyanın qabağını almaq və insanları həyatını xilas eləmək üçün yox. Həqiqətən də, yəni ki, sosial izolyasiya, yəni, əsələn, bu sosial izolyasiya, fiziki izolyasiya məsələləri özündə bir şey var. Yəni, fiziki izolyasiya işlədilmir də dünyada, sosial izolyasiya işlədilir. Yəni ki, əslində fiziki izolyasiya sözü işlədilməlidir. Sosial niyə görə sosiallaşma? Yəni, bunun yəqin ki, fəlsəfi, siyasi, məsələn, ideoloji şeyləri var, dayaqları var özün. Həmin Azərbaycan hakimiyyəti bu sosial izolyasiyanı elə şəkildə yerinə yetirdi ki, və bunu da... bunu müşahidə edən hadisələr də, bununla paralel gedən hadisələr də başqa siyasi fəallara qarşı təzyiqlər idi. İndi baxın, bilirsiniz necədir? Yəni, okey, koronavirus var, pandemiya var, dünyada tuğyan eləyir. Amma məsələn, Azərbaycan hakimiyyəti durub deyəndə ki, bizdə də var artıq, biz də başlayırıq müdaxilə eləməyə. Digər bir tərəfdən də hakimiyyətin ənənəvi siyasi represiyasını davam etdirdiyini görürsən və istər-istəməz həmin o şübhəcilliyin, dünya ilə bağlı danışmıram, sırf ölkə ilə bağlı danışmıram. Həmin o skeptikliyin ki, doğrudan burada pandemiya bu qədər pik səviyyədədir, daha da artır. Yəni necə, bu hakimiyyət insanlara həyatını xilas eləmək istəyir və yoxsa bu nədir, bu siyasi represiya üçünmü bir əlində qəşən bir imkan kimi istifadə eləmək istəyir. Ona görə də mənim həmin hadisələrdən bəri bu hakimiyyətin müdaxilələrinə şübhələrim getdikcə artmağa başladı. Bu izlədi həmin bu xüsusi karantin rejiminin başladığı dövrü, davam elədiyi dövrü və indiki gəlib çıxdığı vəziyyətə qədər ki, və bəli, mən hələ də şübhə edirəm ki, necə olur ki, bu hakimiyyət, siyasi hakimiyyət İranda yayılmağa başladığı vaxtda heç bir müdaxilə etmədi, amma birdən-birə və internetdə bu koronavirusla yazan şəxslər haqqında fürsətdən istifadə edib, Milli Məclisdə qanun qəbul elədilər, koronavirusu bəhanə elədilər, sosial şəbəkə məhdudiyyətini artırdılar ki, biz bunu fövqəladə dövrlərdə səhv məlumatların, yanlış məlumatların, nə bilim, dövlət təhlükəsində zərər vuran məlumatların qarşısını almaq üçün edirik. Bundan üstündən keçmədi, başladılar yazan adamları, Facebookda yazan adamları bir-bir təzyiq eləməyə başlamağa. Yəni ki, eksperiment üçün qəşən bir vəziyyət yarandı da, belə represiyanın növbəti bir, fərqli bir etapa keçməyi üçün. Və heç kimi hamıya panika yayma deyən siyasi hakimiyyət, indi biz baxıb görürük ki,
siyasi hakimiyyətdən artıq panika yayan yoxdur. Yəni biz pis vəziyyətdəyik, biz çətin vəziyyətdəyik, ona görə də biz bu sosial izolyasiyanı yerinə yetirəcəyik, eləyəcəyik, ən pik səviyyədə mesajdan çıxacaqsınız, bayrağı, nə bilim, belə, elə. Yəni mənim düşündüyüm vəziyyət odur ki, indiki halda yaxşı heç nə yoxdur. Yaxşı heç nə yoxdur ona görə ki, nə isə etməyə çalışan bu hakimiyyətdə.